Herkese salam, Trigin Tseptem kanalına baxırsınız. Yanıq Xaladenikin yanında dayanmışıq ve Atomic Heart seriyasına devam edirik. Kimin sponsorluğunda? Tekaz medyanın sponsorluğunda. Tekaz texnologiya adan Z'ye. Tekaz demeli saytdır, səhifədir, kanaldır, yəni hər şeydən var onlarda. Və adından da gördüyü kimi mediyadır. Media odur ki, müasir xəbərlər paylaşırlar texnologiya və innovasiya startuplar sahəsində. Tövsiyə edirəm izləməyi, həmən səhifəni, kanalı, saytı. Çünki bir, maraqlı xəbərlər paylaşılır, iki, bizim kanala daimi dəstək olublar. İndən sonra da yəqin ki, ümid edirəm ki, dəstək olalar. Biz isə burada robotlarla qırışmağa gəlmişik. O nədir orada qırmızı? Gedək də davam edirik heç nə. Yığdıq. Buradakı robot nə verir bizə? Bu niyə belədir? Sandıq var orada. Bu amıqdır konkret. Bunu mən tokla söndürə bilmirəm. Yox. Burada saniyə söhbəti var onda. Ay bilə, ay bilə. Saniyə söhbəti deyib də sıraz yıxılan adam. Bilmirəm bu, buralarda gizli sandıq var imiş ki. Girdim ki, dedim bəlkə nəsə loot olar və yanılmadım. Nəyin salutu var idi burada? Götürdük. Əşyə götürdük yəni. Bəlkə buralarda da nəsə var. Yox, buralarda da heç nə yoxdur. Day, götürdün, artıq tamah baş yarar. Getdik. O robot nə tər təpik qoydusa bizə uçduq o bir tərəf, hə? Burada da nəsə axıra qədər süpürməmişik. Bu nə ki belə? Nə amıq şeydi o? Gülləm qutardı, möhtəşəm. Bu amıq var ha, görsüz digər robotlar təmir edir. Gördünüz, amıq təmir edir robotları. Vaxtında qırdım, bax görsüz yoxsa robotu bax yarımçıq qalıb proses. Gözlə. Bu da belə. Arada susuram çünki bilirsiniz də mən danışanda oynaya bilmirəm. Bəzilərincə bəhanə kimi səslənəcək, amma fakt odur ki, mən tanıyanlar bilir. Bununla oynayaq biraz. Aha, orada açılış otağı o bir tərəfdən də giriş. Mən yuxarıya çıxmaq istəyirəm. Necə çıxa bilərəm? Buradan belə. Sonra. Aha, gözlə, deyəsən başa düşdüm. Buradan sonra da o bir tərəfə. Ya, yox. Hara düşdüm bilmirəm, amma deyəsən bu tərəflərə bir yerə düşməliyəm. Çətindir, yuxarıda sandıq var. Özdə yekə sandıqlardandır, yəni qəşəng bir şey ola bilər içində, resept ola bilər, hələ yuxarını demirəm. Ora çıxmağın bir yolu olmalıdır. Yəni biz buraya qədər gəldik. Mən burası tapmağa çalışıram ki, bu buradan hansı tərəfə gedə bilər ki? Tutaq ki, qarşı tərəfə tullandı, tutaq ki. Yox, qəribədir. Bəlkə bura çıxmağın başqa bir yolu var, hardansa.
Esasen orada robotlar uçuşur. Qəribədir, qəribədir. Nə qəribə deyiləsin, hə? Çətindir, çətin. Bilmirsən ki, bu oyunda yəni nə nətər qurulub. Bilmirsən ki, bu oyunda... Bax ki, belə getdim. Buradan ara gedə bilərəm. Arxa tərəfə. Ah, vso. Ya, yox. Ha, vso deyəsən. Deyəsən, keçdik, hə? Hə, gizdin yer var imiş, oradan axıra qədər getmək lazım imiş. Yaxşı ki getmədik, bax, yaxşı ki getmədik. Fikrim var idi getmək ki, işdir, birdən oradan... Oy, adam bonusda. Nəsə, vacib bir şey verdim mənə. Oh, tapanca üçün gücləndirmə, PM. PM-in çerçörü açıldı. PM onsuz da bizdə var idi. Uf, hə, hə, amıq. Hə, hə. Nə verəsən? Uyda, buna bax. Əridir. Belə əyləncəli mahnı başlattın da prosta, yəni kimdir məni saxlayan? Kimdir mənə hücum eləyən? Heç kim. Qapı bağlı çünki. Asıl burada nəsə yaman zihilləşmə gedir. Xoşuma gəlmədi. Burada nə var? Sandıq görürəm burada bir dənə arxada. Bu da belə. Burada da sandıq. Xeyli material verir ha sandıqlar. Sandıqlar önəmlidir. Lootboxlar çox önəmlidir. Ay bilə, tapdılar ey mən bunlar. Aaa! Olmaz axı belə. Ah, öldüm. Öldüm. Olmadı axı belə. Aha, cundura bax, rol! Təpiyinə zədə bax bunun! Dəyən, həməndə belə şey var axı, mən niyə dondurmuram bunları? Belə eləyim. 1, 2. Bu da öldü. 1, 2. 1. Aha, aha! Vah! Vah, diqqat! Öldüm. Bu arada ölüm animasiyaları burada möhtəşəmdir. Yuxarıdakini gördünüz. Nəysə, eb yox. Bir dəfən öldük. Bir dəfən gördük. Azından ölüm animasiyasını gördük ki, burada maraqlı ölüm animasiyaları var. Alışmamışam açığı desəm shiftlə qaçmağı. Bəlkə alta keçirim amma məsələni. Bəlkə alta keçirim sətəkə. Nəysə, eb yox. Qoy təzdən açılsın görək. Haradan başlayırıq, haradan davam edirik. Nə deyir? İtdirsə... Tanıdığınız yola qaydın. Məsləhətə bax. Yaxşı. Robotun məsləhətləri çıx belə... Neyro şəbəkənin verdiyi cavablara oxşuyur. A, buradan qayıtdım. Nəysə, yaxşı, eb yox. Anda belə çıxır ki, bütün o sandıqları təzən açmalıyam. Hə, ay belə. Sevmirəm belə şey olanda oyunda. Heç sevmirəm özdə. Onda belə buradan gedirsən, bir də başa ged. Bir də burada olmalıdır, aradası sandıq. Burada var idi sandıq. Sonra o başda bir dənə yer var idi, sandıq orada var idi. Burada yox idi. Aha, qəşək. Sandıq burada var idi. Yəni əşyalar. Ay, əlim dəydi. Gəlin gedək biraz canlardan götürək. Qaydaq bir dənə təzdən. Mən qaydaq. Ver görün mənə canları. Aa, sklad. Bunlardan qaytaraq özümüzə biraz.
tapanca bildik, bu heç güllə bildik. Yaxşılaşdırmaq üçün nəyimiz var, nə eləyə bilərik? Çatmır, 12-5. Çatmır. Yaxşı, bu balta üçün nə eləyə bilərik? Lezva, lezvanı yaxşılaşdıra bilərik, amma əşyə çatmır. Budur bizdəki indi. Bu yaxşı söhbətdir. Bu da yaxşı söhbətdir. Sürəti artırır, amma çatmır bizdə buna. Zaten bunu yaxşılaşdıra bilərik. Deyəcəksiniz ki, bu nədir? Bu fırlayan vaxtı məni yıxa bilmirlər. Önəmli bir şeydir o. Tak, buradan ara. Buradan biz gəldik. Buradan belə gedirdik. Və bu nədirsə, bu sandıq bərəkətlidir. Heç vaxt axıra qədər prisos deyəmir. Həni bu təmir eləyən amıq? Baba. Gördünüz? Getdi təmir eləyən amıq. Təmir eləyən amıqı gəldi. Artıran var. Nədir mən yandıran? Bu da var imiş burada. 2 dənə idi axı, biz keçən dəfə də 2 dənəsini öldürdük. Gözlər, deməli lootlar var burada bu heç. Ay bilə, poxa düşdüm. Bu amı xəyəcan təbliği çaldı. Aha, öpürəm. Oleee. Aha, gəyində bu. Poxun əlində qal burada. Bunu heyib biz qıra bilmirik. Niyə? Aa, qıra bilirmişik ki. Mən elə bilirdim, onu qırmaq olmur. Burası soruş gör, septim. Heç yoxlamısan onu qırmağa ki, biləsən qırılır ya yox. Məsələn, bunu buradan qırmaq yaxşıdır. Sonra. Hə, Firdovsi, nə oldu? O, kimdir mən gülləliyən? Bu da var imiş burada. Hə, gözlə görüm. Dur orada amıq. Hə, bir dənə də bu var. Güllələrim azaldı. No, peşman deyiləm. Düzəldə bilərəm hər an. Pisio. Başqa nə qaldı burada? Belə baxanda yoxdur day. Bunu davam edək. Bir dənə yuxarı çıxaq, təzdən oradakı sandığı götürək. Sonra təzdən gedək save eləyək ki, bu boyda loot elədiyimiz şey itməsin. Mən işdir, loxluq eləyərəm, birdən yenidən ölüb eləyərəm. Mən bilirsiniz də, onsuz da mən elə yerlərdə ölə bilirəm ki, yəni heç kimin ölmədiyi yerlərdə. Aha, nəsə bug yaşadım indi. O nə, o niyə elə oldu? Nəsə qəribə bir bug yaşadım orada animasiya ilə, no, eyb yox. Bax, keçən dəfə bura tullanmışdı, niyə tullanmır indi? Təsəssən keçən dəfə buga görə keçmiş olmuşam sən demə. Keçmişəm, daha doğrusu, keçmiş olmuşam nədə la? Bu belə. Ver görüm mənim əşyamı. Getdik. Ha! Sən yaşayırsan, mən deyirəm bu nədir burada vertolyot səs çıxarır. Bunlar aradan gəlir. Şo, qutardı, getdik. Belə mənalı otur, hələ gözləyirəm, baxıram, fikirləşirəm, bu nədir, bunu da ver. Bir şey yoxdur. Gedim buradakı sandıqlarda, yox, gedim bir dənə save eləyim, gəlim. Bu nədir burada? Aha, gedək.
Bu boyda şey yığdıq da, ha, bu boyda şey yığdıq da, bizə təzdən şey eləməyim də, poxa. Amma yox, gəlmişkən qoy güllə də düzəldim, ey. Silah, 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 güllə ver mənəm. Drabaş gülləsi. Ver, 8 dənə. Öpürəm. Öpürəm. Gözlə. Hə, dayan, gözlə, mayor sən yesin, gözlə. Bunu düzəldəmirəm hələ ki, ona hələ ki dəymirik, ona kələ yaxşılaşdırmışıq onu. Bunu düzəldə bilirəm. 22, blə, bir dənəsi çatmır. Bir dənəsi çatmır. Yaxşı, bunu. Burada bunu yaxşılaşdıra bilirəm. Sürət atırsın, hə, vəsə. Sürəti indi daha daha tez-tez vura bilirəm də, anı var. Aha, biraz var, deyəsən. Cuzi. Ama hələ ki bilmirik. Burada deməli sandıq var idi. Burada iki dənə sandıq. Biri bu tərəfdədir. O yəqin ki onun yanına necə keçək biz? Oh, salam. Bunu arxadan vuranda bunlar daha tez ölür. Aha. Oo, ne oldu la? Siz nəsiz ola belə? Canımı da doldurum qoy. Bu bir. Bu da iki. Bunlar nəqədən belə, bunlar niyə belə divizional oldu bir anlıq? Onun yaxşısı belədir, belə xarab eləyək. Bir də bunlar divizional eləməsin bizə. Bax, arxada da bir dənə yenə sandıq var. Ora necə çıxaq, necə gedək ora? Burada o heç, oradakını bildiyim. Hafif, yox, bildim. Buradan çömərib girmək lazımymış. Nəsə faydalı bir şey. Resursdan başqa faydalı bir şey vermədi. Ah! Xiyar təmir elədi oranı, sonra... Zındır robota bax. Sizdən gələn xeyrin içinə bəhməz. Çox qutardı. Zato bunlardan material çıxır. Gəlib təmir eləyirlər, sonra qırıram yenə material çıxır. Bu faydalı bir şeydir əslində. İki dənə də detal burdadır. Aha, burdakı mənə deyir ki, yəni bura çıxmaq olur. Namök atır. Bu bir, bu iki. Burada başqa nə var? Başqa heç nə yoxdur. Burada bunlar var. Burada nə var? Burada heç nə yoxdur. İndi mənə bilsiz maraqlı olan nədir? Mən o bir tərəfə necə keçə bilərəm? Bax, bu tərəfə. Yoxsa ümumiyyətlə ora keçmək olmur. Ya başqa vaxt keçəcəyik. Bax, bu tərəfə. Deyəsən, kruq vurub keçəcəyik, hə? Deyəsən, o tərəfə kruq vurub keçməliyik. Bu tərəfdən çünki heçərdən giriş görmürəm. Üstündən keçib tullanmaq, getmək variant deyil. Yəqin ki, belə kruq vuracaq, təzdən qayıdacaq o bir tərəfə. Onu bildim. Getdik balta, balta. Lift çağırıq. Ümid edirəm lift gələnə qədər burada. Ha, pis o. Yox, şükür. Şükür, hə. Dedim, hə, lift gələnə qədər indi məl edəcəklər burada. Sən demək, vecdərinə də olmadı. Aha, bu belə. Aha.
Aha, nəsə fonda danışır ki, təhlükəsizlik falan, protokollar. Oha. Aha, mən indi bunlarla nə tədalaşım? Güllə. Ay yox! Yox! Toxa düşdüm. Ay yox, toxa düşmədim. Gəldilər yanıma. Bu da belə. Lazerə davamlılığı artırmaq lazımdır. Lazer bizi incidir. Mahnılar sözsüz əladır, amma bəzən oyunun elə yerlərində elə bir mahnı verirlər ki, yüce o video təlif, müəlliflik hüququna düşür. Videodan aldığım qəpikləri ala bilmirəm. Qəpik quruşları. Aha. Bunlardan deməli iki növdür. Biri atəş açır, biri təmir edir. Getdi. Xarab elədik. Ümid edirəm xarab oldu. O güllə su kimi gedir ha, burada öz aramızdır. Aha, sandıq. Qabağa getməliyik, qabağa getməklə. Kimdir belə həyəcanlı mahnı verən? Maraqlıdır, bunu attım, nə oldu? Orada loot var, yerdə bir iki dənə. Bunu eləməyim nə verir bilmirəm. Burada sandıq. O yumru şarik vacib bir şeydir. Bu, buna heç nə olmur. Buna heç nə təsir eləmir, onu bildik. Buradan o bir tərəfə necə keçə bilərəm? Ben orada bir siz nə qədər mut var, özü qəşən mutlar deymişsə. Belə. Aha, əla. Möhtəşəm. Gedək ikinci cəhdə. Orada mən shift-i basmamalıydım. Aha, bu qayıtdım lap əvvələ. Mən orada shift-i basmamalıydım əslində. Oradan hoppanmalıydım, havada shift. Heç shift verməsəm, vurmasam da olardı. Sadəcə bilsiz ücə əlim öyrəşib shift-i basmağa. Ha, əb yox, azından düşdü aşağı resurs yığdıq. Aşağı düşsün bu. Gəsən düş aşağı. Deməli oradakı yerə... Nə oldu? Move 1. Move 1 nədir la? Move 1 oradakı uçan robotların adıdır. Move 1 Sipuğa. Qəşə resurslar var deyir. Qoy buraq salaq görək. O birisi tərəfə keçmək var. Çünki trampolin fason yer verib. Yəni oradan razqon yıx hoppan deyir. Düz. Ay bilə. Oradan belə qayıtmağa qısa yol var elə bil ki, hə? Ola bilər ki, burdan həqiqə iş tullanmaq olmur. Yalanı mən özümlə... A, yox, olur. Olur, olur, olur. Bax, belə gedirsən. Düz bilirmişəm. Oradan da qısa yol var. Onsuz da o polimerin içində düşüb oradan qısa yol eləyə bilərik, keçə bilərik. Burasını qəşəy düşünüblər, yəni. Mən normalda yaxşı oyunlarda, yaxşı oyunlarda sən eyni yolu qayıtmırsan heç vaxt. Yəni lazım olan yerə başqa yoldan səni qaytarırlar. Məsələn burada olduğu kimi. Baxın indi. Düz gedə bilsəm. Hə, bax buradan gedirəm. Baxın indi, baba. Bayaqki yer. Bura gəlməliydi, burada gəldik. Yəni normalda bu yolu təzdən qayıdıb məni bura gətirmədilər. Məni oradan bura belə düşdülər, başqa bir yoldan saldılar. Yaxşı bir şeydir o.
Aha. Deyir Eleonora ilə tez-tez görüşməyi unutma, çünki Afrika, çünki Eleonora vacibdir. Nəsə açdım, nə açdım? Tapanca güllələri, qəşək. Buna da şükür. Aha. Polimerlərimi xərcləmək istəyirəm. Ver, aşk görüm polimerlərim nə qədər? Oy, bilə 65. Bu nədir? Şoker, amplifikasiya. Bunu bildim. Qəhrəman, foton lazer şeyindən daha yaxşı qoruyur. O! Bir dənə də dəş eləyə bilirəm. Shift-lə. Vacib şeydir bu. Bu buzdur. Buzdur nə eləyə bilirik? Alovdan gələn zərbə. Onu bildik, zərbə. A, bu telekinezimiz yoxdur hələ ki. Aha, yaxşı. Yoxladım, alınmadı. Bu nədir? Polimer zərbə. Bunu da götürə bilərəm. Polimer qalxan enerji. Maraqlı söhbətlər var. Məsəl üçün, bunu eləmək istəyirəm. Bu polimer zərbədir. Bunu yerləşdirək E hərfinə. Tutaq ki. Polimer zərbə budur bu arada. Baxın bir dənə multika siz. Nə qəşə düzəldirlər. Donuzu oxşadırlar adamı belə pis adam olduğunu göstərmək üçün. Biz elə mədəni piyanir. Gördünüz, görünür. O, deməli alov keçirir. Deməli bu polimer alov keçirir. Polimer, nə bilim nə, polimer istifadə edin dondurmanı, alovu və elektriki gücləndirmək üçün. Yaxşı. Bu deməli dəstək şeydir də. Ha, gördünüz, polimer hər yeri keçdi. Dondurmanı da yəqin artırır. Ah, mənə də təsir eləyir. Bu yaxşı söhbət olmadı, bəcə. Tak, gülləm azdır, bir dən... Deməli, bir güllə lazımdır nağdım. Patron da düzəldə bilirəm, amma dəymir buna. 8 güllə verir. Ah, bir dənə bunu düzəldək. Bu belə. Çoxlu güllə düzəltdim. Nə qədər güllə oldu? 32, 20 güllə götürdüm. Başqa, başqa. Elə nə oldu? Elə bütün hər şeyi gülləyə xərc deyirəm ki, heç nəyə özümü alamıram. Tapanca elək istəmirəm. Burada bunu nə ilə yox? Bununla nə ilə lazım? Nə lazım idi mənə bu? Bu, bunu götürmək istəyirəm. 20, belə, yenə xərclədim. Yaxşı, yaxşı. Gəlin pulu xərcləmək, onu alaq, onu alaq. Ondan əlavə olaraq burada buna nə düzətmək istəyirik? Bunu yaxşılaşdıra bilirik. Bu dairəvidir, bu nə idi? Hə, bir də bunu eləmək istəyirdik. Bu da modul verir, amma kasetlərin özünü düzəldə bilmirik. Getdik. Güllə 8 dənə hələ ki. Silahın ergonomikası. Ergonomikası. Yaxşı. Deyir, amıq, yəni yaxşı oyna. Yaxşı oyna, resurs qıtlığı var, deyir. Aha. Gəl bura amıq. Gəl dalaşaq. Oy bilə, oy bilə, oy bilə. Aha, o qırmızı elədi, elə bilin lazer vurur. Bu da belə. So, bircədən amıq idi. Bircədən amıq imiş. Bu nədir? Alov kaseti kəşf edildi. Aha, o bir samıq da arada sonralardadır.
Buranı məncə belə boşuna verməyiblər. Bura çıxıb nəsə eləmək olar yəqin ki, hə? Oo, buradan belə keçid var. Mənə amma oranı verib getmək. Çox maraqlıdır, oranı necə keçə bilərəm? Hədəfimi də görüm, apisiyo gördüm, 2 dənə orada amıq var. Turel. Vəsio. Həyəcan təbliği çaldırmadan. Öl elə. Neçə dənə siz orada siz aşağıda? Mənə çox maraqlıdır. Bu da belə. Ha, mən deyirəm onu ilə fırlanır. Pisio, başqa bir şey yoxdur. Bura gedirik, oradan apisio, oradan kuru quru, oradan. Aç görün bunu. Lamışqalar. 1, 2, 3, 4. Bu da belə. At onu kənara. Ha, yerə atırmış, elə bildim. Yox olur. Mənə burası maraqlıdır, burada nə var? Burada sandıq var. Burada resurs var çoxlu. Qarşı tərəfə keçib oradan gedə bilərəm, amma elə eləməyəcəm. Hələ kel eləməyəcəm, çünki burada bir lootlar var. Gördünüz? Nə saçdım, nə kapsulasıdır. Ha, Nepremin kiçik kapsulası. Kiçik kapsulası, kiçik kapsulası. Çox az da can yəni. Daha doğrusu nisbətən çox can. Buradan yuxarı çıxıb. Ora nə tərəf çıxa bilərəm görəsən. Çox maraqlıdır. Bir an gedim görüm ora qayıda bilirəm, çıxa bilirəm. Binanın üstündə də bir dənə loot box var deyək də. Ona loot box deyək şərt olaraq. Yox, ora çıxmaq olmur. Bu amıq mənə əsəb edir. Burada loot. Bunun üstündən də loot. Burada 2 dənə loot box. Ox, kayfdir. Götür bunu da. Bunu da aç. Bundan vəbşə çox şey çıxdı. Burada aşağıda da nəsə var. Özdə 3 dənə. Özü şeyindən deyə bu. Vecinə də deyə, buna bax. Şu. İndi qaldı bir siz nə? Heç bunun gözü heç vecinə də deyə. Bu da belə. İndi əsas sual yaranır. Mən ora keçsəm, orada nətər qayıda biləcəm? Qayıda bilsəm. Oy, blə. Az qal öləm. Ölsəm, bilsiz nə qədəm geri düşürdüm. Yıx buradan. Amıqsan sən. Nəyi təmir edirsən, hə? Burada, ha, burada bir dənə bu. Bu. Bundan yaxşı şeylər çıxır həmişə. Bir də bu. Bunun içində də elə bir robotlardır. Burada ətrafda heç bir şey yoxdur. Burada bu deyir ki, bunun üstünə çıx. Mənə elə gəlir ki. Buradan da belə gedib onun üstünü tullanıb çıxırsan. Düzmü bildin? Ya yox.
Ha, düz çıxdım. Buradan ara geldik biz. Aha, aha, gözü gözü. Buradan ara geldim ben. Bura haradı? Aşağıda loot var idi. Mən aşağı yuxarı niyə çıxdım ki? Düşdüm aşağıda doğrusu. Ha, bildim aradı bura. Aç görüm. Bu yeni bir şeydi. Bu nədir? Bunu el eləmək lazımdır ki, belə olsun. Maraqlıdır. Tapmacalar çox qəşəngdir, xoşuma gəldi. Burada sandıq. Baş görüm bunda. Aa, orada da qıfıl var. Bu vəbşə buna bax, bunun qoruduğu loot box nədirsə, önəmli bir şeydir. Əslində olan heç nə. Adi loot box'ıymış. Şey, burada yığdıq. Orada loot box'lar qaldı. Buna bax, biri orada. Düzdən bura girmək olur. Yox, bura girmək olmur. Maniyələrin A. Üstündən çıxa biləcəyin. Of, şey, başa düşdüm. Başa düşdüm. Oyun yaxşı ki ipucu verdi, bax. Sən demə bu sarıların üstünə. Əslində özüm əvvəlki bölümlərdə deyirdim sizə ki, bu sarılar sarıların üstünə çıxmaq olur. İndi də özüm də unutmuşdum. Bir anlıq. Deməli, görürsüz orada bir dənə loot box var. Bir dənə də o tərəfdə var. O tərəfdəkinə necə çatmaq olar deyə heç bir fikrim yoxdur açığı desəm, səmimi desəm. Oradan gəlgin bax. Sarı, o tanaba sarı görürsüz. Yaxşı, bəs burdakına. Burdakına da necəsə çatmaq olur, amma necə? Bunun üstündən olmur. Deyəsən, ondan ötürü konkret arxaya qayıtmaq lazım olacaq. Burada bu var idi, götürməmişəm. Bu kvadrat sandıqlardan heç xoşum gəlmir açıq desəm. Çox belə rahat itir onları gözdən. Amma da ki, nəsə niyəsə həmişə natamam götürürəm onları. Buradan gözdə, burada save eləməyə yer var. Save elə. Hə, öpürəm. Hə, gəl görüm nəyimiz var. Silahı gücləndirmək istəyirdik. Prosta hansı silahı məncə yadımdan çıxdı bunun deyəsən, hə? Aha, 22 yenə də çatmır. Bunu yaxşılaşdıra bilərik, yaxşılaşdıra bilərik. Amma eləmirik. Elektroda nə var idi? EPM generator. Onu götürək. Bizə yeni güc verir bu. Bu nə verir? Zərbəni yaxşılaşdırır. Qalanı da. Onda gəlin silah düzəldək özümüzə. Güllə düzəldək daha doğrusu. Gəl. Drabaş ən çox istifadə elədiyimiz silahdır. Ən güclü silah odur hələ ki. Bizim üçün. Save elə bir dənə də. Mən görüm buradan çıxa bilərəm şeyin üstünə. Bəlkə polimerin içindən oradan onun üstünə çıxıb bəlkə, hə? Variant deyil. Bir dənə yoxlayaq da. Bir dənə o sandığı götürməyə yoxlayayım mən. Görüm polimerin içindən gedən vaxtı. Mən oradan vaxt biraz tez düşüb. Oradan tullana bilərəm onun üstünə. Sandığı götürmək üçün. Çox maraqlı çünki mənə. Belə 2, hə 2 dənə deşim var onu göstərir. Deyirəm o 2 nədir orada göstərir. Deşi göstərir. Deş altından, alt düyməsini sıxıb eləyirik. Bağlıdır deş. Onun adı deşdir. Bilməyənlər üçün. Ha, vəsio alındı. Getdik.
Yəqin ora getməyin başqa bir yolda var idi. Ya biz sadə yolla elədik. Hazırsa uzun yolla elədik. Buradan belə, buradan belə. İndi mənə maraqlıdır o başdakı loot box. Hə, onu da sarı ilə götürməliyəm. Başa düşdüm. 2 dənə belə keçək, 1 dənə belə. Qaldır mən amıq. Buradan belə getdik. Robotlarla kontakta girməyin deyir. Orada nəsə varmı? Buranı oy bilən ağır və bunlar. Buranı bildim. Buradan belə tullandım, getdim, orada onu götürdüm. Bunu bildim. Burada arxa tərəfdə də nəsə var. 100%. Bunu yoxsa belə bura qoymazdılar. Burası heç nə yoxdur. Ha, bir dənə orada nəsə sandıq var küncdə. Yox, əslində yoxdur başqa heç nə. Onda belə çıxır ki, prosto o tərəfə. O nə idi ola? Bu. Mən də deyirəm bu nədir burdan ağır rəbun. Bunu bildik. Bunu bildik. Qarşı tərəf. Ah, vəsio başa düşdüm. Buranı da qoymur keçməyə. Sarı hardaydı burada? Keş çıxmaq üçün. Onsuz da. Buradan belə. Buradan belə. Ha, bunun üstündən. Bunun üstündən. Buradan da o sarılarla. Olsan qarşı, buradan qarşı tərəfə tollanmaq lazımdır. Bax burada. Hop elə. Ay sağ ol. Ümid eləyirəm ki, dəyər bu boyda əziyyət çəkməyə burdakı loota görə. Vəsio, prosto loot. İnsanı uğraş. Mən bilmirəm, polimerin içində düşsəm... Ah, vəsio, ölmədim. Yoxlamış olduq. Aha, sklada düşdük. Nə var burada? Bu bildiyim, bura nədir? Amma belə baba tılıq yığmaq olur. Belə kifayət qədər vaxt sərf eləsən oyunun kəşf eləməyə ətrafdakılar hər şeyi. Belə baba tılıq yığmaq olur. Buralarda loot axtarım. Petrov, mən biləm ki sən buralardasan, qaçmağa yer yoxdur. 10 saniyəm var. Bu nədir? Biometrikaya baxanda Petrovdur bu. Ay blə. Правда, Петров. Концах Петров. Как чувствовал, что этим закончится. Волшебник, я P3, прием. P3, Сейрбаз. Сейрбаз, Алагада. Сахсан, Петрова гёрдю? Йо, мэн он мейдин таптым. Башы йохту. Башы цырых-цырых олып. У него в голове были коды, посредством которых я рассчитывал прекратить... Onun beyninde kodlar var, etkip tüm popoxu sonlandıracaq. Bağışlayın, Dmitri Sergeyevich, mən gecikdim. Решать эту задачу другими способами. Сынок. Oğlum, onun yanında 2 dənə üzük olmalıydı. Üzük, qızıl üzüyü oxşar var idi yanında. Yox, onun deyil, ancaq switchə var idi. Şam. Bildim, P3. Vədən xaya tez get. Bizdə Petrovdan 5 betər problem yaranır. Petrovdan daha betər nə ola bilər? Vədən xada səni Mikhail Stokhausen görəcək, o sənə xəbər eləyəcək məlumatdan, məlumat verəcək. Tələs, hər dəqiqə vacibdir. Başa düşdüyünə, oğlum. Sizi bil... Vəşəm, əmr edərsiniz, seyirbaz, belə bir şey dedi. Seçin avı seyirbaz deyə bilər, kod adı seyirbazdır. Aha. Hə, amıq mayor, sənin üçündür bu. Mən eşidirəm sən necə gəlsən skladda. Sağ mən onsuz da götürməyəsən, ona görə də qulaq as. Sən heç bilmirsən ki, nə baş verir burada. Və indi kimdir bu ağılsız? Buna bax! Amıq gəlib burada bizi gözləyirmiş, mesajı yazırmış. Son anda başını bu amıq, bu nədir? Bə bu əzib. Prosto mənə çox qəribədir. Vəsio, Petrov elə burada öldü. Oyunun lap əvvəlində. Neçə saat keçib oyunun ki, o sıraz belə öldü. Mənə çox qəribə gəldi açıq edirsəm.
Sevgilisi de kaldı tek. Tənha. Gözüm yuxarılarda yoxdur loot hardasa. Neyse, məncə lootla çox ilişib qalıram imən. Getdik. Buradaki kapını açıb keçməliyim içəri. Şamura koymalıyım. Bura haradır prosta. Bu hansıdır? Aha. Bu zordur. Mən bu xoşuma gəlir. Yan yana koymalıyım. Birinci ağ, sonra bir şey belə. Götür görüm. Bu benim dostum Firdovsidir, Şarik. Firdovsi biraz əsəbidir bugün. No, yaxşıdır vəziyyət. Aha, save getdi. Save getdisə məsələn pox bir şey baş verir indi, hə? Kimdən dalaşıram? Mərkəzdəki qapını açmaq üçün ikinci şam lazım idi. Elə onu da tapdıq. Ha, bu qapını açmaq üçün. Birinci şam budur. Gördünüz yerləşdi. İkinci şam da yuxarıda bu qapını açmaq üçün istifadə elədiyimiz idi. Kəpənək səsi çıxaran nədir? Qıcıq oldum ya. Nəsə müəyyən eləyərik. Bu nədir la? Bu belə idi ki bura. Nə interesin oldu da ora. Ha, burada nəsə vertolyot səsi gəlir. Ha, qapılar bağlıdır. Bilirəm onsuz da qapı nə ilə açılır. Kolba lazımdır. Kolba lazımdır. Məzələn səndə. Bu nədir? Alqo çıx, qaynar çıx. Система жизнеобеспечения имеет 4 основных направления. Поддержание оптимальной. Короче, 4. Neyse, 4 tane kolba tapmalıyıq ki o kapını aça bilək. 4 tane kolba tapmasaq kapını aça bilmirik. Yaxşı, aldım temanı yani, tapşırığı yani. Храс, я в термоцехе. Yanmayacağım buralarda, yok. Ha, yaxşı. Sexin özündə temperatur normaldır deyir. Kənarında ama sitə ola bilər. Bu nədir? Dinamo. Dinamo çertiyoji açdın. Dinamo çertiyoji nədir? Ay, yaxşı. Gözdə görüm. Bu nədir? Enerjini doldurur. Bu. Yandırır hədəfi. Gəlin iki dənə bundan eləyək. Sklada göndərdilər. Öptüm. Sonra güllə. Resurs çatmır, resurs çatmır. Ha, heç nəyimiz yoxdur ki. Bunu qoy bura. Bunu qoy bura. Aha. Aha, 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 yaxşı, yaxşı. Deməli, baxın. Yo, səhv elədim. Baba, kaset var. Bunu seçirsən. Alov kaseti. Всё. Почему ты не берёза? Buna, buna. Alov kaseti. Baba, gördünüz? İndi atacağımız güllələr orta düymə ilə atsaq, yandıracaq hamını. Biz bunu çox istifadə eləməyəcəyik, çünki neçə dənə kasetimiz var? Bir dənə. Neçə dənə? Yerimiz nə qədəmdir? Babşa, bir dənə baxım. Yerimiz yoxdur, babşa. Əla, möhtəşəm. Canımız 8. Getdik. Açığı desəm, yer çoxdur keçməyə. Heç bir fikrim yoxdur, hara gedə bilərəm. Buradan qapı çərdən bağlıdır. Опа! Bu nə dala? Твою мать, откуда взялись такие монстры? Bu vəhşilər burada. Трупы погибших солдат, зараженные ростками побега. Но это не точно. Не точно, блядь. Серьезно?
Это мое личное предположение. Раньше такого никогда не случалось. Hiç çok böyle bir şey olmuyor. Fərziyələr odur ki, meyitləri çiçək donduran bomba, yox elektrik. Nəysə, o deyir ki, The Last of Us-dakı kimidir zombilərdir bu akşam. Daha doğrusu meyitlərdir, hansı ki bitkilər götürüb bədəni, ölü bədəni. İçində kök buraxıb, təzdən dirilib bədəni. Aha, o tərəfdə çoxlu düşmən var, onu bildim. Bu nədir? Saat. Danış görək, nə var orada? После войны проблема с курением населения встала особенно остро. Масло в огонь подлил и товарищ Сталин, который своей трубкой задал моду на табак. Танышırlar сигарет çəkməyə haqqında. Мы имеем нездоровую тенденцию. Я предлагаю ввести в товарооборот опытный сорт табака. Он почти не содержит никотина и полностью лишён вредных смол. А главное, он постепенно вызывает отвращение к курению. Эште сөйбәде. В производстве сорт дешёвый, им можно легко заменить обычный табак. И за 5-10 лет мы отучим смолить около 2-3 курящих. О, о, паштетин сөйчөжүн таптым. Демәли, бу нәди? Мы не сдаемся, без песелемри. Сөйбәт нәди? Сәстә дейр ки, yeni növ табак сорты кәшф olunub. Tütün sortu. Hansı ki daha ucuzdur. Onu vəbşim deyir bıraxaq onu. O nə qarır? Həm ucuzdur, həm nikotin yoxdur içində. Yəni minimuma inib. Həm də ki get-gedə iyrəndirir tütündən. Neokalorat. Vavilovna və Pavlovların bir yerdə işinə yeni növ kalorat. Bu kartof cücüsü yoxdur onlardan. Juklin. Aha, bu deməli aha. Болиголов. Ага. Ага, ага, ага. Deməli yenə cücü əlavə eləyiblər ki, həşərat, hansı ki tam əksinədir. Ziyanlı bitkiləri yeyir və çoxalmır və əsasda quşlar falan yemir, bir sezon sonunda da ölür. Çünki çoxala bilmir. Amazonka. Aha, aha, aha. Sürətli bitən bitkilər sistemi falan, nəsə maraqlı şeylər eləyirmişlər bunlar. Biz bura gəlməliyik, amma bura gələnə qədər bir dənə gedək. Ya da qaydını da götürərik, ya, yoxsa? Bunlar Marsı yaşıllaşdırmaq istəyir. Blə, yollar çoxdur, bilmirəm hardan başlayım. Aha, bura çox istidir deyə mən girə bilmirəm ora. Deməli, nəsə lazımdır bizə hələ ki. Ora girmək üçün. Bura getdim tutaq ki. Düşdüm bura haradır? Yaşıllıq. Nəysə yer çoxdur, qərarlaşa bilmirəm hara gedim. Heç qərarlaşa bilmirəm. Nəysə gəl birinci bura ilə başlayaq. Bura getmək var, yuxarı getmək var, aşağı bir də. Bura bilsiz hansıdır qapıdır. Mən deyəsən bildim hansıdır bu. İçəridən bağlı olan qapı var idi, bayaq dedim. Bu da belə. Bu sadədir əslində, səbr eləsən. Aha, getdi. Yox, yox, söndür. Bura babudur, gördünüz? Bura haradır, boiler nə? Bura hara gedir aşağı? Gedir aşağı görək nə var aşağıda. Birinci mərtəbədə. Qırmızı işarə. Rəqiblər var. Mən bunun götünü həqləmək istəyirəm. Alınmır. Alınmadı. Похоже, ещё немного, и котлы взорвутся. Что надо делать? У меня нет такой информации. Я здесь впервые.
Будем думать. Все, он готовно хаклирить. Давай, давай. Давай, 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 тест, тест. Качай. Все, готовно хаклядыч. Onunla götürdüğüm modul mu? Buna ne? Криогенные элементы. Узнаю. Совершенно верно. Это фарангейтин, свеча с криополимером внутри. Предназначена для обвального снижения температуры и выравнивания давления в очагах сильного сгорания. Попробуй затолкать их внутрь бойлера. И где тут вход в трубу? Белян, турбая гириш ахтара. Turba görsüz buradan. Hepsi o gördüm. Yo, bura giriş değil. Bak görsüz turba. Turba buradan, buradan. Fırlanır buradan. Buradan böyle gelir. Buradan burada gelir. Burada birleşir. Buranın giriş anı bəs. Bir bura var, bir de bura var. O da çıxışdı hər ikisi. Qəribədi. Boiler ha, deyən burdadır ha. Bunu da tötəşin xarab eləyək. Davay, davay, davay. Vso. Bunu da həklədik. Gel bura. Lazımdır burada. Bundan əlləşirəm. Beləcəniz öldürsən gedir. Də loot. Bu yenə burada trans şey. Trans o. Oha. Oha. Bo. Bo. Ayıb da olmaz baxmaq. Bu nədir? Oxut görüm. Sən mənə bağışla qardaşım, mənə daha vacibdir, başa düşürsən? Sən maşınsan, amma mənə daha çox lazım olacaq. Hə, sənin işin nədir? Xidmət eləmək, mən də insanlara xidmət eləmişəm. Bərabəriyə döyüşmüşük falan, aha. Nəyi? Deyir, sənin o şeyini mən özümə bağlam vurmaq istəyirəm. Nəyi? Ala! Fu bilə təxmin eləmək istəmirəm heç nağarlar burada. Buna... Bunu biz fasanla. Bu kimdirsə bura yığırmış, burada bunların üstündə eksperiment aparırmış. Aha! Biz əvvəlki yerlərdə bu kompüterləri açanda kompüterlərin birində qeyd olunmuşdu ki, bu robotlar öz-özünü harasa itirsən, nə mən burada yanıq day-day var. Deyəsən, var imiş. Hansı ki, bu robotlarla pis bir şeylər eləmək istəyirmiş. Amma hansı pis bir şeyləri, üçün yalan deyərəm. Yeni bitkilərin adı. Mənə artıq az verdilər. Aha. Bura nədir? Yaxşı. Takılan seksor. Aa, deməli burada 1 aprel günündə artıq deyir ki, ölü donuzları atıblar harasa. Atxodlar olan yerə. Donuzlar deyir, kameralara sonra baxıblar ki, donuzlar dirilib. Sonra çıxmağa çalışıblar. Sonra mən gələn amma gördüm ki, yiyiblər donuzları. Yaxşı, yaxşı. Maraqlıdır. Maraqlı söhbətlər var. Tak, вот впускной растр. Giriş budur. Başa düşdüm də giriş budur. Mən şarı ara qoydum. Bu bir. Anı giriş. Bu bir. Və hara getdi o? Və? Bəlkə mən burada nəyəsə... Yox, sağ sol zad eləməyə. Aaaa! Əllə aparmalıyam bunu. Gözlüyün. Gözlüyün.
Bunu el eləyək. Hə, isə başa düşdüm. Birinci budur. Gə belə, belə, belə. Əllə aparmalıyam bunu. Gözlə, gözlə. Səbir ol. Aşağı ya yuxarı? Yuxarı ilə birinci gedək. Buradan belə. Belə. Bu birincisi. İki dənəsi də lazımdır. Ay bilə! Qorxdum hə! Allah elə riski çıxdı ki. Bunu gücləndirmişik, bunlar belə rahat ölür, yoxsa nə? Qorxdum hə! Belə riski çıxdı ki, gözləmirdim burası. Gedək, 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 gedək belə. 36-cı boiler. Hələ 3 tanəsi, ikisini də belə soyutmalıyıq. Хорошо, что этот раструб находится в соседней комнате, а не где-нибудь рядом с берёзой. Bu belə. Belə yaxşı ki, bu yaxınlarda yerləşir bu giriş. Deyir, yoxsa berioza, berioza bilsəz hansıdır? Berioza toz ağacıdır. O bir otaqdakı var idi, ortada donmuş. Bax odur. Onun adı beriozadır. Toz ağacı. Yaxşı ki, deyir, toz ağacının yanında deyil giriş. Burada saxta çıxışlar da var bu arada. Saxta çıxışların birinə düşsəm problemdir. Bunun problem deyil yəni. Mazgidir burası. Ha, deməli hər dəfə bunlardan gələcək. Gəlsin. Gəlsin, gəlsin. Aha. Amıqsan sən. Amıqsan sən. Yenə var. İkicə dənə. Deməli, üçüncü şarikin yerini istiqamətini tapmaq lazımdır. Кто это вообще придумал? Я уже задолбался шары по трубам таскать. Мы занимаемся этим ради того, чтобы покинуть комплекс мобилов. Buradan bura aparmaq lazımdır. Bura aparmaq üçün də qaytarmalıyıq bu tərəfdən. Bu bizim baş qəhrəman əsəbləşdi ki, bəs məzələni siz deyəsən. Mən yəni bu nədir yəni? Nə ilə məşğul olam? O deyir çıxmaq üçün məşğul oluruq da. O deyir ki, normal qapı yoxdur çıxmaq üçün. Deyir gördüyün kimi yox. Və gəlirsiniz. Aha, aha. Sırazı. Oha! Şəhətdir qəqo. Amıqlara bax. Bu da belə. Yenə yaxşı ki, bunlar öləndə bunların zapçası qalır. Bu da elə bir zapçasdır, hə? Yox. Yuxarıda dvijeniya var. Bu heç. Buradan sonra getməliyəm, qayıtmalıyam gəldiyin yerə. Belə çıxır ki, hə. Buradan. Buradan belə hansı tərəfə çıxmalıyam ki, mən ilişdim qaldım. Maraqlıdır. Bu niyə belə ölüb? Oh, vah, vah! Bu niyə belə ölüb? Nəsə, çox da ilişməyim buna, yazıq ölüb onsu da. Buradan aradan girmişdik biz, buradan. Hə. İstəyət... Tavariş mayor. Hə, deməli bir şey var. Nəsə, günahım var sizin qalını. Niyə mənlə əsəbləşirsiniz ki? Bağışda, sənin səbəbin yoxdur. Mən özümə əsəbləşirəm. Nəyə görə? Petrovu siz öldürmədiniz, onu o silahı öldürdü. Robot yəni. Fərqi yoxdur, mən onu sağ götürməliydim. Həmsinin Seçinov mənim həyatımı xilas edib. Mən isə onu podvalt elədim, nəyə yəni o? Ну, года два, может, чуть больше. После крайнего ранения я вообще мало что помню. О, о тарафы детмали. Но я и ранение его знал. Он мне вместо отца. Я в этом абсолютно уверен. Не спорим. А там где нет дыр. Ага. Конечно есть. Яхшу, яхшу. Я подвел Дмитрия Сергеевича в трудную минуту, когда он на меня рассчитывал. Теперь мне хреново от того, что он... Нәйсә, bizim baş qəhrəman keyfi pozulub, çünki Seçinov onun həyatını xilas edib, onu atalıq edib və indi də çətin anında biz ona kömək edə bilmədik.
Академик Сеченов вечно всем недоволен. Ему не угодишь, как ни старайся. Neyse, o da deyir Seçenov heç vaxt məmnun edə bilməsinə, həmişə narazı da hər şeydən. Yaxşı, boş-boş danışma deyir. Neyropolimer əlcəklər yalan danışa bilmir. Məncə hə deyir. Yaxşılaşdırıblar keyfiyyəti, buna bana bu qədər. Neyse, bizim bu əlcək deyir ki, yəni Seçenov onsuz da normal adam deyil, yəni çox da keyfini pozma da. Nəsə əlcək, oh. Bu nə qəşəng şeydir belə. Yaxşı söhbətdir, gücü də var, amma bilə, baha deyə 148 nələrə bunu düzəldənməmişəm. Bilə, nə bilim. Baxarıq, hələ ki resurs yığaq. Nəysə, burada save eləyik və bu bölümü burada bitirək. Artıq növbəti bölümdə gedəcəyik orada nəsə polimer, istəyə dözümlü polimer götürəcəyik. Növbəti elə bil ki, mərhələlərdə 3 dənə kolba götürməliyik. Hətta birinci kolba odur da elə. Götürəcəyimiz. Neyse, lazım olan əşyalardan birini götür. Hələ ki, bilmirəm hansı əşyadır. Mən sizlə burada sağollaşıram. Tövsiyə edirəm ki, Takaz Media bizim sponsorun səhifəsində göz atasız. Link videonun təsvir hissəsində var. Sağ olun. Növbəti videolarda görüşünüzdək.